Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin sərbəst keçidi növbəti dəfə təmin edilib. Onların əksəriyyəti Rusiya vətəndaşlığını qəbul etmiş, Rusiya pasportu daşıyan ermənilərdir. Erməni əsilli vətəndaşlar Xankəndidən gəlib Gorus istiqamətinə keçib. Laçın sərhəd buraxılış məntəqəsindən ümumilikdə 60 şəxs Azərbaycandan Ermənistana keçib. Əvvəlcə həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin olunub. Könüllü xarakter daşıyan bu prosesin davamlı olacağı istisna edilmir.